Salam dostlar, vətənişlər, mən Kəmal Hacıyev, bugünlərim yeni videomla sizin qarşınızdayım. Bu da buza min, buza, avtobuza min, minlik avtobuza, benzin yoxdur, bəqə bunu niyə burada sağlamışam? Zafraq geliyək. Rayona. Adamları mindirmişəm səhərdəndən də adamlar gözləyirdim avtobusundan misin gəlin avtobusunu da götürdüm. Nəzarətçim həmşəki kimi göründüyü kimi nəzarətçim buradadır. Ona görə də hasarlar vermişdim nəzarətçiyə. Nəzarətçi də gözünə dönüm. Açarla maşını kodlamaq deyəndə vurub statiyonu yandırır. Statiyonu yandırıb bu maşını. Demon əvəzçisinə fok vurur. Və bir də dediyim kimi, nəzarətçilərə, zəddərə, avtobusunuzun və yaxud da maşınınızın açarın, heç kimə verməyin. Çünki gəlib görə bilərsiniz ki, həmin maşının yerində yoxdur və yaxud da onu vurub nəyinsə isə xarab edir, nəyinsə belə bir problem yaradır bu maşını. Ona görə heç kimə verməyin maşını. Və nəzarətçi keç arxıya, elə bir yerdə bir zibil gördüm. Tuvalet kağıdı. Bak tuvalet kağıdı içeride ne gelir? Zaten dememişim bu avtobusun tuvaletini bağlayın. Yani her kim geldi girir tuvalete. Tuvalete gitmek isteyen 8 saatte avtobusun içinde çıkart da. Gördüğünüz gibi yine tuvalet kağıdı bu maşında. Terbiye. Küçük şeyleri de öyle. Ay dedim ki yoxdur olmaqdır. Həm keçi kimi yoxdur olmaqdır. Hələ sürü sən sür, sürüm sən çıx bax bayra da istat ol edin. Yoxdur olmaqdır. Və bayram günüdür deyinəm biraz. Yəni bayramda keçirdə bayram günü saymıram onu. 10 manat. Kasıflara görə 10 manatdır. Dəsən bu arxada ancaq kasıb yoxdur, varlıdır. Ona görə də birazdan, ona görə də birazdan varlıdır. Heç kimə deyim. Nəzarətçi heç kimə deyim. Bugünə. Ama nə etsə, elə bilim, eşitdim nəsə. Yox, ayda, yox, narahat olma. Yəni deyirəm ki, 5-10 dəqiqə çatırıq. Bildim abama. Çox. Bildim daya, onda otur. Maşinikini kullanım yoktur. Baya ona bak ya, arkada küçüğe bak ya. Telefonla danış. E sen telefonla danışan bu aklında ya. Nişanlısıyla danış. Bu yüzün yerine. E sen tayların ne be ya, deyip çok olmuş ki. Hemşe de Allah hakkı buraya gelin bir iş ya. Bilirsiniz mi ya? Bura çok belə magistralli yoldu, nəzimlə foktu, nəzli bildi, ilişəydi bura. Hatayan yaparsa ya. Nəz, bilmirəm, nəzli bildi, bilmirəm. Dostlar və tanışlar, gördüyünüz kimi bu qiymət, avtobusun qiyməti 15 manat. Abala, ben 10 manat demişdim. Hələ 10 manat axsaq qalıb. Nə olub ki, 5 manat artıq alanda, nə olacaq ki? Deyirlər ki, dolların qiymət qalıb. Sakit bir əyə nəzarət. Niyə yalanla deyirsən cəmata? Və bu nəzarət ki, bu. Niyə yalanla deyirsən nə cəmata? Dədən deyir. Kaptan, reis. Reis, niye yalanla danıştın? Niye yalanla danıştın? Nezaret.
Deyirsən 10 manat, 15 manat eləmsən, hə? Ay, dedim, ay, dədəndir. Sən burada mənə nə işləyirsən? Oba, sağ ol, mənə. Sağ olsun, yaxdı uzun dönlərdir. Xan, bırak. İndi hamı 15 manatdan verir. Söv. Bunu hər çürtdük. İndi qaytardıq. Pulu vermədilər də. Pulumu nəyəsə bu dəfə kəsdilər. Siz də mən. Bi. Eş. Bu da partlatı evi yaman yaşıyorlar altında. Ötür. Cəmaat da ki, cəmaat deyili. Pazdır, paz. Qaz ver, qaz ver, qaz ver. Ay sən. Qaz ver, qaz ver, qaz ver. Ələ, nə olub, nə olub, hamınız girirsiniz altıma. Türkün məsələ. Pulu vermədiniz, eləmi? Heç ev yox, mən bu avtobusu yandırmışam da bax. Yandırmayacağım. Sizi tullayacağım suya. Gedin ha. Getdiler. Gördüğünüz kimi suyun içinde şap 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 şap. O qədər avtobus burun üstə girir. Və dostlar, gördüyünüz kimi yol pulumu vermədiklər üçün bunlar atdım dənizə. Və bu da videomuzun sonu. Sağ olun, salamat qalın. Gələn görüşlərə də sağ olun, salamat qalın. Gələn görüşlərə də. Alın.